Akşamınız xeyir olsun. Məndən sonra, məndən öncə bütün mükafatlanan iştirakçılara həmkarlarımızı təbrik edirik. O kişilər 138 il bundan əvvəl öz sözlərini dedilər, yazdılar qələmlərini, amma bir arzum, bir istəyim var. Təbii ki, öncə öz arzularını söyləyim, ondan sonra ümumi diləyimi söyləyim. Səyyah 80% Azərbaycanı santimetr santimetr addım addım gəzdi. Sadəcə Azərbaycanın şah damarı olan o gözəlim Qarabağ qaldı. İnşallah Allah ayağımı və ayaqlarımızı açdırsın oraları. İnşallah. Oradan da xəbərləri verək sizə. Sadəcə mən yox, o qədər qəsəs edəmiyim hər kəs. Bütün jurnalistlərə onu şadın edirəm. Və ümumi diləyim də budur. Sadəcə mətbuat, televiziya və radio. Xəbər verəndə, yazanda, informasiya çatdıranda qeybətdən, dedikodudan, qalmaqaldan uzaq olun. Lütfən. Çünki jurnalistlə yaraşan ancaq açıq, aydın, informasiya çatdırmaq, qərəzsiz, tərəfsiz olmaqdır. Sizə əsl jurnalist peşəsini çatdırmağı, yaşatmağı və axıra qədər o missiyanı yerinə yetirməyə arzu edirəm. Sağ olun, təşəkkür. Çox sağ olun, Səhv müəllim. Çox təşəkkür edirəm, minnətdaram. Qafqaz Media İctimai Birliyinin bu uğurlara, nailiyyətlərə inşallah davam olar. Təşəkkür, sağ olun.